Mən yadıma gəlir ki, belə həmin Gəçəvirə getmişdim. Getmişdik, aprel ayının 24-ü idi deyəsən, komünist məşliyi günüdür. Mingəçevirdə yağış yağdı. Elə yağış yağırdı ki, o kinoda demir, tutucundan göyə çıx. Möhkəm islandıq və mən xəstələndim. Xəstələndim, həmin günü biz gecə qaydası olduq. Gecə yox, bir gecə qaldıq orada, səhər qaydası olduq. Yol boyu mən bütün yazılarım dizimin üstündə, maşında, orada, burada yazılıb belə. Yəni, böyle operativlik baxımından. Yazdım, yazını gətirdim. Dedim ki, onlar bunu diktor oxusun. Mən özüm çox pis hiss edirəm, qızdırmam da var. Bir Ənvər Qafarlı var idi bizim baş redaktorumuz. Dedi, yox, ged özün oxu. Özgə vaxtı deyərdi ki, yox, oxuma. Dedi, ged özün oxu. Mən də gəldim. Səs rejissorumuz vardı. Yəni, indiki kimi asan deyildi. Səs ayrı yazılırdı. Lentlər aparırdılar aşkarlanmaya. Sonra onları birləşdirirdi və ilaxı və s. Gəldim. O vaxtki şəraitdə, indiki televiziyanın şəraiti ilə müqayisə olunmaz dərəcədə bərbad idi. Düşdü aşağı birinci mərtəbədə zirzəmi deyilən bir yer vardı. O da bizim kitabxanamız vardı. Divarlar nəm bilən. İndi ayaq sudyana bilmirəm, bütün bədənim titriyir. Səndimə çox yüksəkdə qızdırmam varmış. Bir səs rejissorumuz vardı, Səyad rəhmətlik Məmmədov. Dedim Səyad, mənim axırıncı səsimdir ki, bunu yazaq. Mən gedirəm, yəqin ki, öləcəm tezim. Nəsə, yadıma gəlir ki, onu mən o cür yazdım. Sonra çıxdım yuxarı, verdim təhvil, çıxdım, getdim. Gəldim, indi baxıram da, öz verilişlərimə, mütləq sürətlərimə baxmalıyam. Gördüm, ağız səsim yoxdur. Diktor oxuyur mənim səsim. Değişiblər. Değişiblər. Siz təsəvvür gedin ki, o boydur mənim əziyyətim, əzabım filanı. İndi səhər gəlmişəm, qorxuram, soruşum ki, siz mənim səsimi niyə çıxartmışsınız, başqasının səsi gedir orada. Sonra çağırdı baş redaktor mənə, deyir ki, xəbərim var, sən filan yerə sözü vurğusunu düz vurmamışsan. Dedim, ola bilməz axı. Nəsə, getdim, gəldim, sonra qoydum təzənə lentə baxdım, gördüm ki, hə, düz deyilmiş. Və belə imtihanlardan... Yəni, bir dəqiqə davxara qədər fikir verilirmiş.